Bu məhəllədə ikram tək insan qalıb, bu məhəllədə ikram tək insan qalıb, sonra da bu yaxında tərlan qalıb, burada Cavanşir kimi oğlan qalıb, düşsən sən bazardan aşağı bir damsın. Bunlar özünü başqa qərardan bilir, Pərviz bülbül əlini kənardan bilir. Bu Ələkbər Cavanşir hardan bilir, yetim çıxıb bayır bacağa bir damcı. Cavanşir öldü göz yaşım var idi, bilirdim böyle kardeşim var idi. O ölende 15 yaşım var idi, Ujey basırsan